Cəlilabadda taxıl sahəsində yanğın olub. Hadisə rayonun Sulu Çeşmə kəndində biçin zamanı baş verib. Anidən başlayan yanğın qısa zamanda geniş ərazidə yayılıb. Hadisə yerinə Cəlilabad yanğından mühafizə hissəsinin canlı qüvvəsi, texnikalarla yanaşı, qonşu rayonlardan da kömək çağırılıb. Hava küləkli olduğundan yanğının söndürülməsi xeyli çətinləşib. Nəticədə Alov Sulu Çeşmə kəndindən qonşu Əlabad, Abdullu və Mollalı kəndlərinin ərazilərindəki biçilməmiş taxıl sahələrinə də keçib. Aparılan qabaqlayıcı tədbirlərə baxmayaraq, ümumi 20 hektardan çox biçilməmiş buğda, arpa, eləcə də vələmir sahələri yanıb. Gültəkin Əliyeva, Rəhman Məlikov, Dünya TV.